Aleykümselam, rahmetullahi wabarakatuh. Deməli, qardaş sual verdi ki, kəbində kimlər olmalıdır? Ümumiyyətlə, qardaşlar, bu kəbin barəsində belə biraz suallar çox olduğuna görə istəyirəm bu barədə biraz geniş danışım. Kəbinin rukunları, kəbinin şərtləri, kəbinin vacibləri. Kəbinin rukunları iki dənədir. Nikahın rukunları iki dənədir. Birincisi əl-icab, ikincisi də ki əl-qabul. Yəni qız verən kimsə deməlidir ki, mən filan qızımı sənə ərə verdim. Qızın vəlisi. Bunu deməlidir. Və vəsf etməlidir. Ya adı ilə qızım Fatimə, ya vəsfi ilə böyük qızım, kiçik qızım bu cür vəsf edərək deməlidir. Və həmçinin əks tərəfdəki, oğlan tərəfdəki deməlidir ki, qəbul etdim. Deməlidir ki, qəbul etdim. Və bu nikahın rukunlarındandır. Mütləqdir ki, bu olmalıdır. Və yaxud da ki, buna oxşar kəlmələr də demək olar. Qızımı sənə verdim, qızımı səninlə evləndirdim, qızımı səninlə nikahlandırdım. Və həmçinin əks tərəfdə qəbul etdim, razı qaldım. Bu cür buna eyni mənada olan ləfzləri də işlədə bilər. Və həmçinin nikahın şərtləri var. Nikahın şərtləri belə indi məzhəblər arasında ixtilaflıdır. Əsas 5 dənə şərt alimlər zikr edir. Birincisi təyinüz zəvcəyn. Evlənəcək kişi və qadın təyin olunmalıdır. Adı ilə, biraz öncə dediyim kimi, və yaxud da ki sifəti ilə, və yaxud da ki işarə ilə. Qızım Fatiməni, böyük qızımı, kiçik qızımı və yaxud da ki işarə edərək bu qızımı səninlə evləndirdim. Və ikinci şərt rıdahumə. Onların razılığı. Nikahın şərtlərindəndir ki kişi və qadın razı olmalıdır. Sadəcə alimlər arasında bikr. Yəni ərə getməmiş qız halında qalan qadın barəsində ixtilaf ediblər. Bəzi alimlər deyirlər ki, əgər bu az yaşlıdırsa, onda məcbur etmək olar. Yəni onun razılığına baxmadan məcbur etmək olar. Və bunu deyən Həmbəli məzhəbi və Hənəfi məzhəbinin imamlarıdır. Və Hənəfilər həmçinin cümhur alimləridir ümumən və həmçinin Hənəfilər buna müxalif olublar. Deyiblər ki, yox, razılıq bir görüşdə deyiblər ki, razılıq şərt deyil. Hansı ki o qızlığı belə deyək ki, qızlığında qalan qadın ki, yəni bikr olan qadın ki, evlənməyən, köçməyən, əlaqədə olmayan qadın bunun məcbur olunması şərt deyil deyirlər. Yəni bu da həmçinin razılığını bildirməlidir. Amma digər məzhəblər isə İmam Şafi, İmam Malik, Əbu Hanif, İmam Şafi, İmam Malik və İmam Əhməd rahimehumullah o görüşdədirlər ki, bikri razılığına ehtiyac yoxdur. Atası icbariyyən evləndirə bilər. Və həmçinin Şeyx Hüsam Teymi rahimehullah da İmam Əbu Hanifə rahimehullahın görüşündə olub ki, hətta bikr olsa belə razılığı şərtdir. Hətta bikr olsa razılığı şərtdir. Və üçüncü şərt vəli olmalıdır. Qadının vəlisi olmalıdır. Kişinin vəlisi olmağa ehtiyac yoxdur. Qadının vəlisi buna izin verməlidir. Allah Rasulü sallallahu əleyhi və səlləm, İmam Əbu Davud və İbn Məcə və Əl-Beyhəqi və Əl-Həkim və Əhməd rahimehumullahu cəmiən
rəvayət etdikləri hədisdə, səhih hədisdə buyurur ki, "Lə nikahə illə bi vəli." Vəlisiz nikah yoxdur. Vəlisiz nikah yoxdur. Və həmçinin başqa hədisdə Allah Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, "Lə nikahə bi ğeyri iznil vəli." Vəlinin izni olmadan nikah yoxdur. Və başqa hədisdə də Allah Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, səhih hədisdir. Vəlinin izni olmadan olan nikah batildir, batildir, batildir. 3 dəfə. Və vəlinin izni vacibdir. Sadəcə həmçinin yenə də alimlər ixtilaf ediblər ki, vəlinin həmin məclisdə olması vacibdir, yoxsa yox. Daha yaxşısı olmasıdır. Daha yaxşısı həmin məclisdə olmasıdır. Və qadının vəlisi də ki, yəni ilk öncə onun atasıdır. Atası yoxdursa onun babası ola bilər. Yoxdursa qardaşı ola bilər. Yoxdursa oğlu ola bilər. Qadının vəlisi bu cür tərtiblə gedir. Və əgər bunların da heç biri yoxdursa və bunların da hamısı kafirdirsə və yaxud da qadını bir müsəlman qazı və ya hakim və ya sultan onun vəliliyini edib nikahını kəsir. Onun vəliliyini edib nikahını kəsir. Və dördüncü şərt şahidlərin olması. Bu da həmçinin nikahın şərtlərindəndir. Vəli olmalı, şahidlər olmalıdır. İki dənə şahid. Allah Rasulü sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki, "Lə nikahə illə bi vəliyyin və şahidəy ədlin." Vəlisiz və iki adil şahid olmayan nikah nikah deyil. Bu nikah nikah sayılmır. Vacibdir ki, vəli olsun və həmçinin iki dənə də adil şahid olsun. İmam Əl-Bərqani rahimehullah rivayət edib və bu ləfz səhihdir. Və digər sünnə kitablarında varid olub bu. Və bu adil şahidlərin də sifətləri nə olmalıdır? Birincisi kişi olmalıdırlar. İki dənə kişi. İkincisi adil olmalıdırlar. Üçüncüsü mükəlləf bir kimsələr olmalıdır. Yəni həddi buluğa çatmış kimsələr olmalıdır. Dördüncüsü eşidən kimsələr olmalıdır. Kar kimsələr yox. Yəni hətta onlar eşitsinlər ki, orada nə söhbət gedir, razı qalınırmı, kim qızını verir, hansı qızını verir. Və beşincisi də ki, lal olmalı deyillər. Danışa bilməlidirlər. Lal olarlarsa, bu kimsələrin şahidliyi qəbul olunmur. Və sonuncu, beşinci şərtdə ki, Əl-xuluvu minəl-məvaniə. Yəni, bu nikah maniələrdən kənarda olmalıdır. Hansı ki, ona mani olan şeylər var. Nikahın səhih olması üçün ona mani olan, nikahın səhliliyinə xələl gətirən şeylər var. Və həmçinin onlardan da kənar olmalıdır. Və buna da alimlər zikr edirlər ki, yəni, ehramda olaraq evlənməməsi, ehramda olarkən nikah etmək olmaz, həcdə və ya ömrədə. Və həmçinin alimlər deyirlər ki, qadın iddə müddətində olanda olmaz. Deyəcək ki, Allah subhanət hala da bunu Quran-ı Kərimdə buyurur. Və həmçinin məhrəm olmalı deyil, məhrəmlərdən olmalı deyil ki, hətta bunlardan uzaq olmalıdır. Və əgər bir kimsə məhrəmi ilə evlənərsə, onun nikahı batildir. Və bu şeylərdən və buna oxşar digər nikahın səhliliyinə zərər gətirən şeylərdən kənar olmalıdır. Və nikahın sonunda da ki, qardaşın sualına cavab olaraq nikahda, nikah məclisində olası kimsələr bunlardır. Nikah kəsən iki dənə şahid, vəli və
belə deyək ki, bəy, oğlan. Oğlan orada olmalıdır. Oğlan orada olmalıdır. Və bəzi alimlər icazə verir ki, oğlanın vəlisi də gələ bilər həmçinin. Və qadının da ki, vəlisi birinci atasıdır. Atası əgər məclisə gəlməyə utanarsa və ya nəsə bir şey, onda vəliliyini başqasına verə bilər. Əmisinə, dayısına, oğluna, başqa bir kimsəyə vəliliyini verə bilər. İcazəlidir. Barakallahu fikum.